Bismillahir Rahmanir Rahim. Salam əziz və dəyərli 114 TV-nin izləciləri. Hər birinizi oxu verilişində xoş gördük. Biz Qurani-Kərimin surələrin təcvidlə izahını sizə təqdim edirik. Bugünkü verilişimizdə Mesəd surəsinin izahını təqdim edəcəyik. Mesəd surəsi Məkkədən nazil olan surələrdən biridir və nazil olma sayına görə 6-cı yerdə qərar tutur və 30-cu cüzdə yerləşir. Hizb olaraq 60-cı hizbdədir. E, ayələrinin sayı 5-dir və e, kəlmələrinin sayı 20-dir. Hərf sayı isə 77 və ya 79 hərfdən ibarətdir. Keçirik Məsəd surəsinin izahına. Gördüyünüz kimi suratul Mesad ad ilk olaraq qeyd olunub. Və keçili Bismillahın izahına. Biz Miləhirrahmanirrahim. Qısa olaraq ə, deyirəm çünki bunu əvvəlki surələrimizdə demişik. Bismillahdə olan Allah gəlməsi incə oxunur, ra qalın oxunur, ra h hə, boğazla oxunur. Yenə ra qalın h hə, boğazla oxunur. Keçirik 1-ci ayayəyə. Həmişə diqqət edirsiniz, aya oxunur və sonra nömrə qoyulur. Tebbet yedə. Və burada gördüyünüz eee dalğavari işarə mədd işarəsidir. Yəni biz bu kəlməni 2, 4, 5 hərəkə miqdarında uzada bilərik. Çünki bu mədmun fəsildir. Mədmun fəsil ona deyillər həmzə, yəni əlif bu kəlmədən ayrı bir kəlmədə, yədə ayrı kəlmədir və əbi də ayrı kəlmə olduğu üçün burada munfəsil, yəni fasiləli məd hesab olmur. Fasiləli məd hesab olduğu üçün həm 2, həm 4, həm 5 hərəkə uzada bilərik lah bin watb Burada idgham baş vermişdi. Tanvin in çatıp vav hərfinə və diqqət edirsiniz burada tənvinlər mən tələbələrə izah edəndə bunu da diqqətə çatdırıram ki, burada tənvinlər qeyri bərabər şəkildə qoyulub. Bu idghamın olmasını bildirir. Nə zaman bunlar bərabər şəkildə qoyulur, biz ora çatanda yenə izah edəcəm. Tabbə gəlməsi dayanır, sakinə çevrilir, olur təbbə. 2-ci ayə: mə yenə burada dalğa varı, bir işarə görürsüz, uzadıcıdır. əğnə ən hüməluhu və mə kəsəb. mə yenə mədnun fəsildir. əğnə və mə ayrı-ayrı kəlmələrdir. عنه هُما له bakın burada olan hu uzadılır ama burada olan hu uzadılmır. Səbəbi özündən öncə nun hərfinin sakin vəziyyətdə gəlməsidir. Hər bir hərf ola bilər. Sakinin gəlməsidir ama burada diqqət edirsiniz e, hu özündən öncə e, damma işarəsi gəlmişdi. O zaman burada işba baş verir. məлүhu və mə keşb Səyyas la sa təhrifin qalın oxuyun. Naranzata. Yenə baxın tənvin qeyri-bərabər şəkildə yazılmışdır. Bu da onu bildirir ki, burada ihfa baş vermişdir. Yəni biraz çəkirik deyə bunu qeyri-bərabər şəkildə ə, qoymuşdu. Və tə uzadılmır. Lahabin yenə burada Lahab olacaq. B hərfi qəlgələ formasında, yəni qəlgələ olaraq oxunur. Biz burada diqqət etsəniz, baxın, lahəbində, lahəbində tənvin qeyr-bərabər şəkildə qoyulur. Niyə? Çünki əgər bura keçid etsək va hərfinə, o zaman idğam baş verəcək. O üzddən elə qoyulmuşdur. Wa ra'atuhu əvvəlcəki dərslərimizdə izah etmişəm. Baxın, birləşdirici həmzə üstündə kiçik sad işarəsi. Daha yaxına çəkək biz bunu üstündə kiçik sad işarəsi görürsüz. Bu, eee vasla, eee əlif birləşdirici əlifdir. Birləşdirici əlifdir və burada oxunmayacaq. Wa muraətuhu yenə burada işba var. Hamma latal hatb. Hamma kəlməsində ha hə boğazla oxunur. Latal hatb. Yenə biz burada ə birləşdirici həmzəni görürük. Diqqət edirsiniz? Lətəl. Baxın, e, burada əlif oxunmadı. Buna deyirlər birləşdirici əlif. Xatə bi xatab oxunacaq. T hərfi də burada qalın oxunacaq. Fi cidha hablun min. Burada ə e, hablunda habu hə vaslı oxunur. Baxın, yenə burada tənvinə diqqətinizini çəkmək istəyirəm. 2 dənə damma işarəsi qoyub necə bu yuxarıda lehəbin kəlməsində qeyri-bərabər şəkildə görürsüz, burada da idğam baş verdiyi baş verdiyi üçün hablun qeyri-bərabər vəziyyətdə qoyulmuşdur ə və bunun izharında da təbii ki fərqli olacaq. Onu da sizə göstərəcəm chatdıqda. Fi <laughs> gidi hablum mim masad. Yenə burda nunun üzərində heç bir əlamət qoyulmayıb. Niyə? Çünki idgham sakin qoyulmalıdı, amma görürsüz burada sakin qoyulmuyor. Bu da Mesad surəsinin sonuncu 5-ci ayəsi. İndi isə keçid edirik surənin oxunuşuna. اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم تبت يدا ابي لهب وتب ما اغنى عنه ماله وما كسب سيصلى نارا ذات لهب وامراته حماله الحطب في جيدها حبل من مسد صدق الله العلي العظيم